Gəlməli. O nə bəcək? Qoyun günlərindir. Baxın, gəl. Mən axşam sizə məlumat verən kimi siz bu ölkədən mənim yanımda oldunuz. Çox sağ olun. Təşəkkür edirəm bütün bu şəhid atalar, şəhid analar. Hörmətli cəmaət, siz bilirsiniz ki, ardıcıllıqla 3 gündür biz buradayıq. 3 gündür yox, 3 min ildə biz burada olacağıq. Ona görə ki, burada olan cənnətdə olan bağlarımız həmişə cənnətdədir. Biz də həmişə onları yad edib onların yanında olmalıyıq. Allah təala bütün şəhidlərimizə qəni qəni rəhmət eləsin. Yerləri cənnətdə olsun. Cənnət məkan olsun. Şəhid bağlarımız. Bu günlərə qazan bağlarımızın, balamızın anım günüdür, ad günüdür. O ad gününü öz şəhid dostlarıyla o dünyada eləyir. Bu neçə gündə onlar hamısı bir yerdədirlər. Bu neçə gündə bunlar hamısı bu balalarımız bir yerdədir. Ad günlərini keçirdirlər. Bu gündə biz onların qarşısındayıq. Dünən, bugün, həmişə, biz o tərəfə. Bugün Ağacan balamızın ad gününün qarşısındayıq. Hər birimiz buradayıq. Allah təala hər birizdən razı olsun. Çox sağ olun. Bacılarımız da buradadır, qardaşlarımız da buradadır. Hörmətli şəhid ataları da buradadır, şəhid anaları buradadır. Hamımız buradayıq, hamımız da burada olmalıyıq. Beləliklə, bir də gəlir, küt elək, bütün şəhidlərimizin xatirəsini yad edək, sonra tədbirimiz davam edək. Təşəkkür edirəm. Çox sağ olun. Allah rəhmət eləsin. Allah sizə vand eləsin. Çıxış. Şəhid Zöhrəbin atası Sübhan qardaşımıza verirəm. Buyursun. Sağ olun, sağ olun. Cəmat, Allah sizə razı olsun. Bizim Ağacan balamız. Atası danışan bir oğullarımız, qardaşlarımız. Bunların sayəsində bu gözəl göy, gözəl güzəran qalan Azərbaycan vətəndaşlarına verilir. Onlar sözün əsr mənasını tarix yazdılar. Bu həyat müfəqqətidir.
hamı bu işlə dövəcək. Amma şəhətlərin dünyasını dəyişməyi, şəhət olmağa da onların ölümü bizim önümüzümüz kimi deyil. Yəni, onlar ölmürlər, şəhətlər ölməz. Çünki onlar Azərbaycanın qeyrətini çəkmiş olanlardır. Azərbaycanın İçəli bayrağın Şuşada, Laçında, Kəlbəcərdə, bütün zəft olunmuş torpaqlarda qaldıran bağlardır. Onlar çox böyük gördülər. Yüz illərdən zəfər qazanmayan, qələbə görməyən Azərbaycana qələbə qazandırdılar. Burada hər bir şəhərimizin əməyi var. Hərə öz əlindən gələn elədi, öz qanını verdi. Hərəsinin öz səlaməsi var, öz qorxmazlığı var, yetdiyi var. Əskərinə, tümüş generalına kimi. Sözün əsr mənəsində olar bizim sözün əsr mənəsində məhvətimizdir. Biz onların tüm şəhərdə məhvət edirik. Bugün Azərbaycanda bir neçə şəhərimizin ad günüdür. Cənnətdəki ad günüdür, dəyişməyən ad günüdür. Onlar həmişə cavan qalacaq. Bütün Azərbaycanda olan şəhərlərimizin ad günləri, mövlətləri, mübarək olsun. Onlar bizim kişilik adamımızı başımıza qoydu. Allah onlardan dünəndirə razı olsun. Amin. Ağzan balamızınla, yaxınlarına, valideynlərlə səbir diləyirəm. Allah bizlərə səbir versin. Bizim balamız kimi olmasa, birlə ayaqlı bizə də bunun qismət eləsin. Bir şəhət atası kimi eləsin. Bu ömrümüzü düzgün şəhət balamıza uyğun ayaqlı ömür sürək. Allah sizi yerini cənnət eləsin. Amin. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Mən burada bir neçə şəhid atası var, biz də hamısının babası mənəm. Zakirdir, ilsevərdir, bunlar deyir Aksakal, sən varsan, hamımız deyir susağın. Bunlar deyir, sən varsan, bizdən danışmağa ehtiyac var. Ona görə də, bacı, sizin bilən oğlunuz Nəcimə, sənin yanındakın, Yalçın nənası. Dünən sizin oğlunuzun ad günü keçirdik. Bir neçə kəlmə bu günləri Ağacan haqqında sözü sizə verəcəm. Şəhəd anası. Allah Teala bunların cənnətdəki mövludu mübarək eləsin. Amin. Atasına, anasına can sağlığı versin. Səbir diləyirəm atası üçün, anası üçün. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Gedən əsgərlər sağ salamat qayıtsın. Amin. Allah ordumuzu, vətənimizi, dünyamızı qorusun. Amin. Allah hamımıza səbir versin. Amin. Təşəkkür edirəm. Çox sağ olun. Şəhid atası Ceyhun müəllim buyursun mənim yanımda. Allah üçün salamlıq adım. Bizim bizim ordumuz belə evlatlar, təcəli evlatlar, öyrətlər, vətən sevən evlatlar, öyrətlər, hər birimizin bu ordudur. Çünki vəhqəti bir dünya yaşayırıq. Məhbəti dünya yaşayırıq. Allahın verdiyi ömrü biz məhbəti yaşayırıq. Ona görə də elə evlatlar versin alırıq ki, onlar rəhmət qazandırsınlar, bayraq qaldırsınlar, nəsə ağda devlətə faydası qatdırsınlar. Xeyri dəyilsin. Xeyri dəyilsin o evlatları. Mən şəhid ailələrinə təşəkkür edirəm. Onların zamanında boş eyləm, şərtlərimizin qarşısında boş eyləm ki, belə evlatlar versin. Sözün qarşı, mən fəxr edirəm şəhidlərimizlə, o cümlədən də Ağacan balamızla, Ağacan bilirsiniz onun da öz imzası olub bizim bu azadlıq tarix sanlanməsində, bizim azadlığımızın, torpaqlarımızın azad olmasında onun da öz imzası olub. Allah ordumuzu qorusun, hal-hazırda ki, bizi qoruyan əsgərlərimizi qorusun, düşmən gülləsindən. Xalqımızı qorusun, Allah xalqında bərəkət versin, xeyirli bərəkət gönül versin. Heç kimi Allah Teala evladla sınağa çəkməsin. İnanın ən ağır dərdidir. Mən Zakir qardaşımı Allahdan səbir diləyirəm bolluq. Onun iki balası da bilirsiniz ki, evdə qüsurludur. Allah şəfalarını versin. Allah şəfalarını səbir versin. Amin. Bura gələn hər kəsə Allah xeyirli bərəkət gönül versin. Təşəkkür edin. Gəlin, yaxın gəlin, yaxın gəlin buram. Gəlin, yaxın gəlin. Təşəkkür edirəm. Çox sağ olun, Cəhil müəllim. Çox sağ olun. Salam. Çox sağ olun. Hər birinə təşəkkür edirəm. İmran müəllim. Şəhid atası. Hörmətli tədbir iştirakçıları, hörmətli aqsaqqalımız, hörmətli şəhid ataları, şəhid anaları. Hər birinin sabahınız xeyir olsun deyirəm. Zakir qardaşım, Allah gözəl balamızın, qəhrəman şəhidimizin cənnətdə dil mübarək olsun.
Allah biz valideynlərə dözüm versin. Allah qalan evlatlarımıza bərəkət versin. Və bütün bu tədbirdə iştirak olan hər bir kəs Allahdan can sağlığı arzulayıram. Hər bir öz balınızı xeyrin görəsiniz. Amin. Və Allah ordumuza bərəkət versin. Allah qazilərimize, veteranlarımıza can sağlığı versin. Amin. Bundan belə heç bir ata-ana biz çəkdiyimiz yükü çəkməsin. Evlat həsrəti doğrudan dağırdı. Bu biz yaşayan atanalar gözəl birlik. Və belə tədbirlərdə bizim iştirak etmək bizim yox. Biz şəhid atanaları bildik. Bütün vətəndaşın borcudur. Şəhidlər heç vaxt unudulmur. Şəhidlər sayılmayanda, anılmayanda unudulur. Allah hər birinin yerini cənnət eləsin. Amin. Bugünkü gündə mövlüdə olan bütün şəhidlərimizin yeri cənnət olsun deyirəm. Bir daha Zakir qardaşım, sizə, bacıma Allahdan səbir deyirəm. Və iki gün balalarıma Allah şəfa versin, əziz qardaşım. Çox sağ olun, təşəkkür Allah edirəm. Allah bağlı yeri cənnət. Şəhid atası. Nimət olsun. Fahim müəllim, buyur. Mən də əsaqqa Allah canınızı sağ eləsin. Gündə, hər gündə deyəndə ki, biz gəlib bağlarımızı ziyarət eləmək borcunuzu. Ölən əsmə. Bəli, Zakir qardaş, Allah sən o evdəki o qüsurlu balalar var. Rəhm eləsin. Rəhm eləsin. Amin qardaş, amin. Bu balonun məkanı cənnət olsun. Cənnətdəki mövrudu mübarək olsun. Allah səbir versin. Həqiqətən, məndən əvvəl danışan qardaşlarım da elə yaxşı vurğuladılar ki, bu həyatı yaşamaq çətin işdir. Amma bir iş var ki, burada qardaşlar, bunların heç vaxt unudulmayacaq bu balalarımız, bizim hansı ki alın ləkəmizi silən balalarımız, xalqımızı, ordumuzu, yurdumuzu, ağ günə çıxardan balalarımız. Heç kimin də haqqı yoxdur var, unutmaq. Allah bizim şəhidlərimizin məqamını, məkanı, cənnət məqamını eləsin. Çox sağ olun. Təşəkkür edirəm. Yaxınlaşdırdın? Bəli. Təşəkkür edirəm. Çox sağ olun. Sağ verdi qardaş. Şəhid atası, buyur. Salam buyurun. Tədbir silahı. Bu gün Azam balamızın cənnət ki, əki mövlüdü. Alt günlə ekmiş o. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Zakir qardaşımıza da Allah səbir versin. Evdə qalan balalarını Allah şəfa versin. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Çox sağ olun. Şəhid atası. Hörmətli qardaşım, başı yuxarı qaldır. Buyur. Özüm bilirəm, bana, özüm bana görür. Gözüm başı sağ olun. Buyurun, atın bana. Hörmətli ziyarət iştirakçılarından da hamıza salam edirəm. Ağacan balamızın bütün çox cənnətə kimi olsun. Zakir qardaşım, Allah sabır olsun, Allah rəhmət olsun, məqamı uçaq olsun, məkanı cənnət olsun. Onun təmsalında bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah bu qalan balalara rəhm eləsin, qardaş. Allah hamımızın səbrin versin. Allah dövlətimizi, dövlətçiliyimizi versin. Amin. Sizləri var eləsin ki, bu günləri bu aliyyənin bizimlə bir yerdə sürür. Sağ olun, sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Bülən mənə dedi ki, bir nəfər xanbaba qaldı. Dedim, mənə göstəriş verməyə ehtiyac yoxdur. Mən özümün gövdəyə tüm gözüm qalmanın hamı keçir. Buyur xanbaba. Şəhid atası. Zakir qardaş, bunun cənnətdəki məcədim var. Allah Ağacan balamızın timsalında bütün şəhidlərini dövlətə çıxırsın. Allah hamıza gözüm versin, səbir versin. Nə deyim ki? Çox sağ ol, nə dediklərin özü ad şeydir. Təşəkkür edirəm. Buyur, qadı alım. Şəhid atası. Təşəkkür edirəm hər birinizə. Hörməti namaz. Şəhid atası buyur. Sənə nə cümlə sözləmişəm deyim mən. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Hörməti müəllim. Yaxın gəl. Yoldaş Vahid müəllim. Buyur Vahid müəllim. Təşəkkür edirəm hər birinizə salam edirəm. Ağacan balamızı yad etmək üçün bura gələnlər hər birinə təşəkkür edirəm ki, bunu anım günü qeyd etmək üçün buradadırlar. Hər birinizi salamlayıram. Mən Ağacan balamızın timsalında bütün şəhidlərimizə
Allahdan rəhmət diləyirəm. Onların valideynlərinə Allahdan səbir diləyirəm. Həqiqətən də mən biraz məni kənara apardı bu fikirlər. Demək olar ki, əvvəlki illərdə Azərbaycan adı olan bir dövlətdə xəritədən belə silmişdilər. Xəritədə belə bilinmirdi. Artıq bizim dövlətimiz və dövlət başçımız bütün dünyada sayılır və necə deyim, bir aqsaqqal kimi yer göstərir bizim prezidentimizə. O da bizim ordumuzun güclü olması, xalqımızın güclü olması və şəhidlərimizin, hərbiçilərimizin göstərdiyi zəfər nəticəsində oldu ki, Azərbaycanın gücü bütün dünya məlum olundu. Həm iqtisadi cəhətdən, həm də ordu cəhətindən ki, bugün Azərbaycanla dövlətlər var ki, həqiqətən hesablaşır. Nəinki mərkəz paytaxt Bakı şəhərinə, Şuşa şəhərində gəlib bizim dövlət başçımızla görüşlər keçirdilər. O balalarımızın bizə əmanət qoyduğu torpaqlarda. Yəni, şəhidlərimiz bugün bizi üçün çox şey qoyub getdi. Həm bizə qeyrət rəmzi olan gücümüzi, qüvvəmizi göstərdilər bütün dünyaya. Həm işğal altında olan torpaqlarımızı azad edib, bizə bağışlayıb, əmanət edib getdilər. Mən sonda onu demək istəyirəm ki, bugün burada gənclərimiz iştirak edir, müəllimlərimiz iştirak edir. Mən bütün müəllimlərə təşəkkür edirəm ki, bu gəncləri yetişdirən o müəllimlərdir. Və növbəti illərdə də bu gənclərimizi, mən müharibə olmasını istəmirəm, amma vətənpərvər yetişməsini istəyirəm ki, o da yenə müəllimlərin üzərində. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Hörmətli cəmaat, əziz tələbələr, hörmətli müəllimə. Deyəcəksiniz, sizin necə mənə birlikdə işləmişsən ki, gəlin məndən soruşursan ki, bu kollecin tələbələrdir. Anacan kollecin məzunu olur. Təşəkkür edirəm sizə. Sizə təşəkkür Allah edirəm. Rəhmət çox sağ olun. Siz şahidi sizə verirəm. Buyurun. Allah rəhmət eləsin. Biz heç vaxt unutmuruq, nə də unutmaruq heç vaxt ki, Ağacan necə uşaq olub, necə tərbiyəli, vətənpərvər, hər tərəfli deyərdim ki, Ağacan bizi ilə, müəllimlərlə həmişə gözəl əlaqəsi olub. Allah rəhmət eləsin. Düzdür, öz qrup yoldaşları qutarıblar, diplomlarını alıblar. Ağacana qismət. Ağacan cənnəti alacaq inşallah. Allah salamat eləsin. Çox rəhmət eləsin. Uşaqlar da unutmur heç vaxt. Nə müəllimlər, nə uşaqlar. Təşəkkür edirəm. Çox sağ olun. Hörmətli şəhid ataları, əziz şəhid anaları, siz bilirsiniz ki, bunu mən demək, bəlkə deməli deyirəm. Amma gözümün qarşısına keçirdi hamımız. Hansız hara getdi, hara gəldi, necə gəldi, neçə dəfə gəldi, hamımız mən gözümün qarşısına bəlləntini keçirdi. Zaten həməşə bütün tədbirdə iştirak edib, hər bir tədbirdə iştirak edib. Bax, mənim sağımda yana zadir. Ona görə də Allah Allah sizin hər birinizdən razı olsun, hər birinizə təşəkkür edirəm. Gəlmişsiniz. Bax, bu qadın nar gəlib çox sağ olsunlar. Ola bilsin, bura bir min adam da ola bilərdi. 2-3 min, bax, bu adamlar elə özü böyük qüvvətlər, böyük cəsarətdirlər, böyük hünərdirlər, böyük zəfərdirlər bunlar. Necə ki, zəfəri qazandı mənim bağlarım. Allah Teala bu bağlarımızı cənnət məkan eləsin, cənnətin eləsin. Xeyr baba birlik xatirinə bütün şəhid atalarını, şəhid analarını, qalan bağlarını salamat eləsin. Hörmətli Rıza müəllim, Orxan atası. Şəhid Orxan atası, buyur indi gəlmişsən. Bəli. Gözüm görürdü səhər. Mən bura gəlməli idim, olsun uzundur. Gəlməli, gəlməli, gəlməli. Buyur, buyur. Üzürlü səhvət qoşum, rəhmətə gedir. Hə, dərəl yox. Görürsünüz, mən keçin dərəl dedim. Şəhidlərin olsa əzizdir. Hələ bir ocağın nurundur. Əvəz edilməz. Gələ bir Allahın verdiyi nimət idi ki, uşağı, yəni əzizi hisslə ağacılandır. Qismət belə oldu, müharibə oldu, şəhidlərimiz Azərbaycan torpağının azadlığı oldu, öz canlarını qurban verdi. Və bəzi ağzı görsənlər deyim, bəzən deyirlər ki, ay başqa dövlətin hərbi qüvvələri gəldi. Dünən yox sürən Azərbaycan ərazisini onlar da tərk elədi. Azərbaycanın ərazi müstəqili tamamilə bərpa olundu. Bəli, bizim ingidlərimizdən biri hərbi hava qüvvələrinin şəhidi Ağacandır. Ağacan Zakir oldu. Zakir şəhid ataların, belə deyək ki, nümunəvi bir şəhid atasıdır, öz hərəkəti ilə. Oğluna layiq atadır. Oğul da, yəqin ki, belə kişinin oğlu olduğuna görə də əsgərlərin içərisində hörməti olur.
Mən onun keçəni gələn yoldaşların komandirlərini gördüm. O qədər razılıqla danışırdılar. Bir sözlə, bizim əzizlərimiz, şəhidlərimiz gözümüzün nurlarıdır. Allahın qisməti idi, vətən torpağı yolunda canlarını qabirlədilər. Bizim borcumuz həmişə, nə qədər biz varıq, onları gəlib ziyarət eləməkdir. Çünki onlar öz borclarını xalq dövlət qarşısında verdilər. Bizim borcumuz isə, xalqın borcu isə onları qiymətləndirməkdir. Allah ağzına rəhmət eləsin, bütün şəhidlərimiz. Təşəkkür edirəm. Çox sağ olun. Şəhid atası. Vasif, buyur. Bugün biz burada Ağacan babamızın mövlud gününü. Allah səbir versin qardaşımıza, bizim hamımıza, həmçinin. Bu şəhidlərin, bu Quranda da yazılıb ki, siz şəhidlərə ölə deməyin. Ona demək, doğrudan da onlar bizim başımızda deyirlər. Hər vaxtı biz, təkcə biz yox, bütün Azərbaycan milləti, Azərbaycanda yaşayan hər bir kəs milqindən, milliyyətindən asılı olmayaraq, biz hamımız bu şəhidlərə borcluyuz. Çünki onlar bizim başımızı göylərə qaldırdılar. Bizim gedən torpaqlarımızı qaytardılar. Allah bir də bizim prezidentimizi var etsin ki, o komandanlıq, ordunun komandanı olmayanda o ordu heç nə eləyə bilməz. Allah razı olsun. Hamıza, bura gələn bütün məktəblilərdən, valideynlərdən, Allah razı olsun. Təşəkkür edirəm, çox sağ olun. Hörmətli cəmaat, Şamaxı rayon bu işə baxan üzrə şöbəmdir. Hörmətli müəllim mənim yanımdadır. Hər gün bizim yanımızdadır. Hər birinizə təşəkkür edirəm. Hər birinizə Allah Taladan qalan bağlarınızdan xoşbaxtlığını görməzi istəyirəm. Hər birinizə Allah Tala xoşun göstərmək istəyirəm. Bu dualar elə belə dualardır, vallahi elə belə dualardır, həm də olsanlar. Bu işim, bu duanın, bu yerim, bu məkanın qədrini bilmək lazımdır. Cənnət bir yerdə dayanmışıq. Cənnət bir məkanda dayanmışıq. Cənnət bağlarımızın yanında dayanmışıq. Allah Tala bağlarımıza, bu bağlarımıza cənnətində eləsin. Allah Tala bu bağlarımızın atasın, anasın, qalan bağlarını şad eləsin. Xoşbaxtır, xaş edəm, sakit olaq orada bazılar. Allah ordumuzu bütövlüdə bir eləsin. Ordumuzun başında olan hörmətli prezidentimizi, Ali Başkomandan İlham, hər birimiz üçün böyük şərəfdir. Allah Tala hər birimizi xoşbaxt eləsin. Allah hər birimizin balasını salamat eləsin. Allah Tala Azərbaycan xalqını xoşbaxt eləsin. Allah Şamaxı cəmaatını xoşbaxt eləsin. Siz xoşbaxt olsun, hörmətli mənim cəmaatim, mən də xoşbaxt oluram. Əlbəttə ki, siz yaxşı olsun, mən də gümrək oluram. Mən də sizin qarşınızda böyük həvəslə, böyük cəsarətlə danışıram. Allah sağ olsun. Allah imanı rəhmət eləsin. Xan Məhəmməd, biraz yayın gəl. Sağ olun. Sözü Xan Məhəmmədə verirəm. Buyur. Oktay müəllim, hazırlaş, Oktay da burada yedir, mən yanımda. Hanı Oktay? Şəhid atası Oktay. Balamızın hər zaman Tofiq, Tofiq bağışdı onu. Tofiq. Tofiq, təşəkkür edirəm. Tofiq müəllim, buyur. Şəhid atası. Buyur, qardaş. Allah rəhmət eləsin. Ağacan balamızın cənnəti, kim mövlidin bu arası olsun. Həm də çox Allah hamımızdan razı olsun ki, belə gəlib qaldı. Bəli. Allah hamımızdan razı olsun. Allah səbri versin, qardaş. Allah öbür bağını rəhim edir. Amin. Allahın əlindədir. Həm burada təşəkkür edirəm. Qarşınızdakı bağçaq qarınız hamımızda təşəkkür edir. Yəni, mən təşəkkürüm hamımızda eylandır. Qaçdır, cəsarətdir. Hörmətli cəmaat, bir xarşım var sizdən. Basakallı xarşım var. Buradan çıxan kimi mən özümlə gələcəyəm. Hər birimiz o Qalabazar deyirlər, oranlarla. Qalabazara gedirik. Sonra oradan Allah şimdi zamanlarısın, dağılışırıq. Allah da Allah bütün şəhətlərimizə rəhmət eləsin. Allah da Allah sizi var eləsin. Allah
Adam Ömer. Sakin durun öyle bakın.